Ermənistanın Dağlı Qarabağdakı hava hücumundan müdafiə sistemlərinin darmadağın edilməsindən sonra deyə olarkı düşmən burdakı bütün yaylı maddəçi reaktiv sistemlərini də itirib. Bu barədə Rusiya kütləvi informasiya vasitələri xəbər yayır. Bildirilir ki, Ermənistanın Dağlı Qarabağdakı reaktiv artilleriya vasitələrinin təxminən 75 faizi Azərbaycan ordusu tərəfindən məhv edilib. Qeyd edilir ki, analoji vəziyyət hava hücumundan müdafiə sistemlərində də müşahidə olunur.